Bugün Tofiq Yaqublunun adlıq aksiyası etməsindən 9 gün keçir. Müsavat Partiyasının qərargahında ona dəstək üçün aksiya keçirənlər hal-hazırda 11 nəfərdir. Digər rayonlarda və onun xanımı da öz evində aksiya keçirdir. Orada da ona dəstək üçün xanımlar var. Biz bugün yenidən Müsavat Partiyasının qərargahındayıq. Bugün ilk adlıq aksiyasına qoşulanlardan Babək bəy, Əlzamin bəy, Seymur bəy, Əlzamin bəy, Əziz bəy, Tofiq bəy buradadır. Babək bəy, vəziyyət necədir? Vəziyyət yaxşıdır. Səhhətimiz qaydasındadır, iradəmiz yerindədir. Tofiq bəy azad olunana qədər aksiyamız israrla davam ediləcək. Aha, salam aleyküm. Səhhətimiz üçün günləri təcili tibbi yardımdan gəlmişdilər. Biraz məndə dəyişiklik olmuşdu. Venama iğnə vurdular, getdilər. Və biraz düzəlmişəm, yaxşıyam. Hər şey qaydasındadır. Tofiq bəylə bağlı aksiyamız davam edəcək. Dayandırılmayacaq aksiyamız. Bir daha yeni qoşulanlar ki var, onlara da təşəkkür edirik, bölgələrdə də qoşulanlar. Çox sağ olun. Zəkirullah bəy, sizin səhətinizdə problem yaranmışdır. Səhətimdə heç bir problem yoxdur, şükür Allahın birliyinə. Yəni, bu günləri də gəldi, həkimlər yoxladılar, normal idi hər şey. Sadəcə olaraq Tofiq bəyin azadlığını tam təmin eləmək üçün axıra qədər israrlıyıq, arzu aksiyamızı keçirdəcəyik. Və inşallah ki, onun azad olunmasını gözləyəcək. Natiq bəy, siz 2 gün əvvəl Şəkidən gəlmişsiniz və aksiyaya qoşulmuşsunuz. Amma elan etdiniz ki, əvvəlcədən 3 gün idi ki, aksiyaya qoşulmuşsunuz. İndi necədir səhətiniz? Vallahi səhətimlə problemi yoxdur. Azadlıq Tofiq bəyin haqqıdır, Bəxtiyar bəyin haqqıdır, bütün siyasi məhbusların haqqıdır. Mən onların hamısını azadlıq tələb edirəm. Səhətimiz normaldır, hər şey yaxşıdır. Buradan Müsavat Partiyasının təşkilatında bir şərait yaratdığına görə təşəkkürümü bildirirəm. Yəni şərait gözləbəndə istiliyimiz yaxşı, yerimiz yaxşı, hər şey yaxşıdır. Tələbimiz də Tofiq bəyin azadlığının təmin olunması. Hökumətə də onun tələb olmasını tələb edirik. Bəli, dostlarımın dediyi kimi hər şey qaydadadır. İradəmiz yerində, sağlamlığımız yerində. Bir balaca mənim məhəlləmdə problem yaranıbdır. Bu da dostlarım məsləhət elədilər ki, mən gedim, yerinə başqa gəlmək istəyən əqədaşlarımız gəlsin. Ancaq mən buna razı oxuyurlarım. Nə qədər ki, Tofiq bəyə öz haqqına qaytarmıyorlar, aksiyamı davam etməyəm. Elnur bəy, siz ilk aksiyaya qoşulanlarsınız. Yəni, Maya xanımla birlikdə, Tofiq bəydən sonra təbii ki, sizdə neçə gündür və özünü necə hiss edirsiniz? Sağ olun. Bizdə bugünlə 6-cı gündür aksiyamız davam edir. Səhətimiz normal edir, babamdır. Biz də Tofiq bəy üçün çox narahatıq. Tofiq bəyə səhəti yaxşı deyil. Tofiq bəyə və digər siyasi məhbuslara azadlıq tələb edirik. Biz Elnur Kulyevlərdən bugün Elnur bəydən 7-ci günümüzdür bizim azadlığımızın. Səhətimiz yaxşıdır, pis olsa da biz buna qərar verəndə qətiyyətli olmuşuq, israr olmuşuq. Tofiq bəy azad olunana qədər haqqımızı alacaq, azad olunana qədər də azadlığımız davam edir. Hər şey yaxşıdır, Tofiq bəy sonuna qədər yanında, Tofiq bəy azaddır. Azad aksiyasının 5-ci günündür. Səhətimizdə kiçik narahatçılıqlar olsa da elə bir problem yoxdur. Tez-tez təcili tibbi yardıma zəng edir, gəlir yoxdurlar. Səhətimizə elə bir problem yoxdur. Tofiq Yaqublunun tələbləri yerinə yetirənə qədər azad aksiyasının davam etməyə yetirilir. Əzam bəy. Bu günləri 5-ci gün olmasına baxmayın. İsrarla gəlmişim bura. Tofiq bəyə qarşı, onun haqsızlığına qarşı. Biz də Tofiq bəyin azadlığına görə azad aksiyası davam etdiririk və sona qədər də bu aksiya davam etdiririk. Tofiq bəy azadlığına qarşı.
Hər gün Müsavat Partiyasının qərargahına xeyli sayda ziyarətçilər gəlir. Bugün AXCP rəyasət heyətinin üzvləri buradadır. Məmməd bəy və Fuad bəy Qəldamanlı. Məmməd bəy bölgələrdə də aksiya davam edir. Əsasən də cəbhəçilərdən. Xahiş edirəm bu barədə məlumat verirsiniz. Hansı rayonda və kimlər aksiya edir? Neçə nəfər ümumiyyətlə? Anlaşda deməli sədrdə daxil olmaqla 4 nəfər. Azər aksiyasını qoşulublar. Beyləqandan da qoşulmaq istəyənlər var. Beyləqan 200 artıq buradadır, burada keçirdilər. Səlyan rayonunun 300-ü buradadır. Yəni rayonlarda istəyənlər çoxdur. Ancaq orada biraz yer problemləri var. Onların evlərini də keçirmək istəmirlər. Bəzilərin yəni 3-4 nəfərlə istəyirlər. Məsəl üçün Yevlaqda var. Ondan sonra Hacı Qabudan var. Onların yer problemi var. Yəni evdə istəmirlər keçirmək. Elə də qıraq yer, belə bir yer tapa bilirlər ki, acil axtarışını davam etdirlər. Rayonlardan bura gəlmək istəyənlər var. Biz qarşısını aldıq. Çünki bu gün gəldim, maşallah hamısının əhval vəziyyəti yüksəkdir. Bunları soruşdum, yəni saxlayıb, çünki qoşulmaq istəyənlər çoxdur. Soruşdum yoldaşlardan, dostlardan ki, yəni kimsə saxlamaq istəyir, onları əvəz eləmək istəyənlər var. Hamısı dedilər, yox, Tofiq bəy dayandırana kimi davam etdirəcəyik. Ona görə də acil aksiyaya qoşulmaq istəyənlər üçün yer məhdudiyyəti var, başqa şey yoxdur. Yoxsa yüzlərlə qoşulmaq istəyən var. Yəni rayonlar da daxil olmaqla bəlkə də bir 100 nəfər müraciət edib ki, biz hazırlıqdan. Rəhbərdən biz bu günlərin gələndə buraya dedik ki, rəhbərdən də qoşulmaq istəyən var, rəhsət həyətindən qoşulmaq istəyən var. Bunlar dedilər ki, yox, biz özümüz qoşulmaq istəyəcəyik. Amma insanlara qoşulmaq istəyənlər çoxdur və dəstək verməyə istəyənlər çoxdur. Fuad bəy, bir sizin də öz fikrinizi bilmək istəyirəm. Biz ziyarət elədik dostlarımızı və onlara partiya rəhbərliyi adından bir daha təşəkkürümüzü bildiririk. Çünki bugün Tofiq bəyin aclıq aksiyası elə bir mərhələdədir ki, onun səhhəti üçün çox ciddi, kritik bir mərhələdə təhlükə yaranır və bu bizim çox narahat edir. Və hesab edirik ki, bugünkü bizim dostlarımızın da qoşulduğu yəni, bu aclıq aksiyası, yəni Tofiq bəy ilə bu cür həmrəlik nümayiş elətdirməsi Azərbaycan cəmiyyətinə bir mesajdır ki, Tofiq bəyi tək buraxmaq olmaz və biz hamılıqla çalışmalıyıq ki, ictimai diqqəti daha çox bu məsələyə yönəldək ki, Azərbaycan hakimiyyəti də məhz Tofiq bəyin tələblərinin nəzərə alınması istiqamətində öz üzərində bir ictimai baskı hiss eləsin. Çünki hər keçən gün Tofiq bəyin həyatı üçün çox ciddi təhlükə yaradır. Tofiq bəy Azərbaycanda demokratik mübarizənin liderlərindən hesab olunur. Onun sağlamlığı, sağlığı bugün hər birimizi ilgiləndirən, narahat edən bir mövzudur. Və təşəkkürlər olsun ki, bizim cəbhəçilər bu məsələdə hər hansı partiya rəhbərliyinin belə təklifini gözləmədən, öz təşəbbüsləri ilə bu prosesə qoşuldular. Və biz Müsavat Partiyasından bu yerin razılığını aldıq ki, partiya üzvləri burada bu aksiyanın davam etməsinlər. Məmməd bəy haqlı olaraq qeyd elədi ki, çox saylı qoşulmaq istəyən insanlar var. Hətta xalq cəbhəsinə aid olmayan belə müstəqil şəxslər qoşulmaq istəyirlər. Sadəcə olaraq yer məhdudiyyətinə görə biz hələlik bu tərkibdən davam etdirmək niyyətindəyik. Və hesab edirəm ki, əgər hər hansı addım atılmazsa, proses irəlidə Tofiq bəyin həyatı üçün, səhəti üçün daha təhlükəli bir vəziyyətə gəlib çıxarsa, o zaman yəqin ki, digər formalarla da bağlı düşünüləcəkdir. Həm də azlıq aksiyasına qoşulanların sayı indikindən yəqin ki, qat-qat artıq olacaqdır. Və biz bugün bu narahatlıqla Azərbaycan hakimiyyətinə, bax burada bu azlıq edən dostlarımızın adına müraciət edirik ki, Tofiq bəyin həyatı ilə oynamaq olmaz. Onun tələbləri bugün təkcə bu həbsxana rejimi ilə bağlı olan tələblər deyil, o tələblərə münasibət təkcə həbsxana rejimindəki bir vəziyyətin dəyişməsi məsələsi deyil, həm də Tofiq bəyin həyati təhlükəsi məsələsidir, onun sağlamlığı məsələsidir. Ona görə bu məsələyə duyarlı yanaşmaq lazımdır, həssas yanaşmaq lazımdır. Artıq bugün bu məsələ elə bir xarakter alıb ki, bu bütövlükdə İctimai bir tələbə çevrilir. Artıq məsələ Tofiq Yaqublunun tələbi deyil. İctimai bir tələbdir və bu ictimai tələbin arxasında
Halk cəbhəsinin üzvləri, bugün bizim müsavatdan olan dostlarımız da iştirak edir. Onlar sona qədər durmaqda ısrarlıdırlar. Və biz siz gördünüz ki, mən sizdən bir yerdə müşahidə edirik dostlarımız fikirlərini bildirdilər ki, onlar kifayət qədər yüksək yerdədirlər və qətiyyətlidirlər. Bu azlıq aksiyasına baxmayaraq ki, bir çoxların səhətində müəyyən narahatlıqlar da yaranıb, ancaq sona qədər davam elətdirmək əzmindədirlər. Və biz hesab edirik ki, biz bu aparılan proseslə Tofiq bəyin sağlamlığının qorunmasını, onun tələblərinin yerinə yetirilməsi ilə bağlı bir həyəcan təbili çalmağa müvəffəq oldu və məqsədimizə yəqin ki, inşallah da nail olacaq. Dostlar, bildiyiniz kimi aksiya davam edir. Biz çalışırıq hər gün buradan reportajlar hazırlayırıq. Tofiq bəyin son məlumat, durumu haqqında da məlumat vermək istəyirəm. Hal-hazırda 6 saylı xəstəxanadadır, Məlikov adına xəstəxanada. Dünən ailə üzvlərindən də görüş olub, bugün görüş olmayıb. Həkimi son durumunu kritik qiymətləndirib, yəni əlavə müayinə edən həkimi Adil Qeybulla. Bir yenilik olsa, yenidən canlı yayın vasitəsilə məlumat verəcəyik. Sağ olun.